Birinci ya da ikinci sinifdə oxuyurdum. Uşaq vaxtından meyvə yeməyi hədsiz çox xoşlayırdım. Xüsusilə də mandarini. Yolun qırağında oturub meyvə satanların yanından keçəndə gözlərimi zilləyirdim meyvələrə, hətta keçəndən sonra da çönüb boylanıb baxırdım. Ailəmiz maddi baxımdan çox çətin günlər keçirirdi. Bir gün anam məni məktəbdən götürüb evə apardıqda, yolun qırağında oturub meyvə satan qadınların yanından keçəndə yenə də gözüm sapsarı işıldayan mandarinlərə sataşdı və ağzım sulana-sulana gözümü zillədim onlara. Sonra bir də ayıldım ki, anam mənə baxır. Gözləri dolub, ağlamaqını güclə saxlayırmışcasına, mənim balam, belə baxma da, ürəyim paralanır axı, ala bilmirəm axı, dedi. Tez gözümü çəkdim mandarinlərdən və dedim ki, yo, istəmirəm ana, elə belə baxırdım, başqa şey fikirləşirdim. Anam da yazığı gələrmişcəsində mənə baxdı, ağlamsınaraq gülümsədi və sonra da danışmadan yolumuzu davam elədik. O hadisədən sonra anam bir neçə tanış bilişlə maddi imkansızlıq barədə söhbət eləyib dərdləşdiyi zaman Fuad heç, Fuad başa düşəndir, bilir yoxdur, ona görə mənə pis eləməmək üçün nəsə istəyəndə də deyir ki, istəmir, deyib sonra da həmin hadisədə mandarinə necə həsrətlə baxıb, amma yox istəmirdim, başqa şey fikirləşirdim deməyimi danışırdı. Mən də bu söhbəti bir neçə dəfə eşitmişdim. Və təbii ki, mənim xoşuma gələrdi, mən hansısa həqiqə hərəkətmə görə müsbət tərəfdən başqalarına təqdim eləyəndə. Sanki başa düşən olmağım, empatiya qura bilməyim mənə başqa uşaqlarla müqayisədə daha yaxşı uşaq kimi göstərmiş olurdu və özümü yaşlılarımdan daha fərqli, daha yetişmiş insan kimi hiss edirdim. Belə hiss eləmək xoşuma gəldiyinə görə də müxtəlif hadisələrdə daha çox eyni cür davranış sərgiləməyə çalışırdım ki, mənə tərifləməyə daha çox səbəb olsun. Bir müddət sonra bu xüsusiyyətimin anam və başqaları tərəfindən daha az vurğulandığının fərqinə vardım. Sanki bir aclıq yaranırdı içimdə. Ona görə də özüm də fərqinə varmadan qəribə xasiyyət yaranmağa başladı məndə. Əgər valideynlərim kimləsə danışanda hansısa üçüncü bir şəxsin haqqında danışıb, onun hansısa yaxşı xüsusiyyətini qeyd eləyib, onu ağız dolusu tərifləyirdilərsə, mən də bu söhbəti eşitdiyim vaxtın o xüsusiyyət avtomatik olaraq beynimə yazılırdı. Sonra da həmin yaxşı xüsusiyyətin məndə də olduğunu necəsə göstərib, tərif almağım üçün çalışıb elə vəziyyət yaradırdım ki, özümü nümayiş eləyə bilim. Məsələn, əgər kimisə haqqında onda elə kişi xasiyyəti var ki, onu öldürsələr də ona deyilən sözü heç kimə deməz. Yoxsa filan kəs kimi, nə deyirsən bütün Bakı bilir. Kimi cümlə eşidirdimsə, çalışırdım kimsə məndən başqasının mənə dediyi bir şeyi soruşanda mən də nə baxasını olursa olsun cavab verməyim və deyim ki, day onu mən sizə desəm, onda o mənə bir dəfə də inanmaz axı. Ya da kimsə kimisə haqqında görsən, özü o cür pis vəziyyətdə qalsa da dostunu satmadı. Əsil dost belə olar. Deyirdisə, mən də oxşar vəziyyətlərdə filan kəs mənim dostumdur, onu sata bilmərəm deyib onu müdafiə edirdim. Bəzən bu cəhdlərim alınırdı və məni başqalarına bu yeni müsbət keyfiyyətlərimə görə də tərif edirdilər. Bəzənsə görməzdən gəlirdilər. Beləcə bu xüsusiyyət qanımı işlədiyi üçün özümü daim inkişaf elətdirməyən arxasıca qaçmağa başladım. Əvvəlcə o özünü təsdiq elətdirmək tələbatı təkcə valideynlərim qarşısında idisə, çevrəm böyüdükcə daha çox insanın qarşısında olmağa başladı. Ta ki, egonun müəyyən dövrdə inkişaf etməyimiz üçün çox güclü motivasiya vasitəsi, müəyyən mərhələdən sonra isə özümüz üçün böyük təhlükə və düşmənə çevrildiyini, onu maksimum dərəcədə boğub, silahsızlaşdırıb, daha azad və düzgün qərarlar verməyin vacibliyini, hərəkətlərini ətrafın fikri ilə yox, öz sağlam düşüncənlə formalaşdırmağın önəmini, öz həyatının digər insanların həyatlarından tam müstəqil olduğunu və etdiyin yaxşılıqları bacardıqca qarşılıqsız etməyin insanın daxilinə nə qədər sülh bəxş elədiyini anlayana qədər. Bu hekayəni danışmaqda məqsədim, uşaqlarımızı tərbiyə edərkən bu metodu düzgün şəkildə istifadə eləməyimizin nə qədər effektli ola biləcəyini sizə göstərməkdir. Bu barədə çox qısa şəkildə öncəki videolarımın birində qeyd eləmişdim. Uşaqların yaxşı xüsusiyyətini birbaşa onun özünə demək bəzən effektiv ola bilər. Amma üçüncü şəxsə bildirib onun bunu eşitməsinə nail olmaq, birbaşa özünə deməkdən onlarla dəfə daha effektiv nəticə verə bilər. İnsanın hansısa müsbət xüsusiyyəti daha çox insan tərəfindən təsdiq edildikdə, özü də bilmədən beyni o xüsusiyyəti qoruyub saxlamaq istiqamətində proqramlaşır. Əminəm ki, hamının həyatında bunu təsdiq edən müəyyən hadisələr baş verib. Gəlin, övladlarımızda olan müsbət xüsusiyyətləri görməzdən gəlməyək. Bu xüsusiyyətlərin fərqində olub, dolayısıyla onlara fəxr etdiyimizi hiss etdirməyimiz, bəlkə də onların gələcək həyatını müsbətə doğru dəyişəcək. Yeni videoları yüklədiyim zaman xəbərdar olmaq istəyirsinizsə, mənim Zehinix Facebook səhifəmi və eyni adlı YouTube kanalımı bəyənin və izləyin. İzlədiyiniz üçün təşəkkür edirəm.